Google'da QR kod generate yazırıq. Burada link, şəkil formatı, JPEG, PNG, image, məsələn PDF fayllar, restoran menüləri var. Biz sadəcə olaraq indi burada biraz sadə formasyon linkdən istifadə edəcəyik URL yaratmaq üçün. Linki ora daxil edirik. Copy paste, generate QR kod. Daha sonra buradan iki növ PNG, yəni şəkil və ya SVG şəklində download QR kod edirik. Artıq biz həmin QR kodu download etdik. Skaneri açırıq və görürsünüz ki, kamera açılır. Biraz əvvəl yaratmış olduğumuz QR kodu oxuduruq. Daha sonra burada web sayta get var. Web sayta get üzərinə tıklayırıq və bizi ARB24.az saytına aparır.